Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Zəngilanda Dost Agropark Ağıllı Kənd Təsərrüfatı Kompleksinin birinci mərhələsinin açılışında iştirak ediblər. Hayırlı olsun. Komplekslə tanışlıq zamanı Prezidentlər İlham Əliyev və Rəcəb Tayyip Erdoğan jurnalistlərin suallarını cevablandırıblar. Açılış. O zaman daha yeni. Evet, tamamen toprağa falan falan atılıyordu. İşte şimdi bak ne hale geldi. Şimdi yeşil bir alan olmuş. Tam büyük bir şey. Hayvanlar geliyor şimdi. Bunlar ta Uruguay'dan geldi. Şimdi burada hem bunları çoğaltıyorlar, hem kesim yapılıyor. Ve bir de bu işte buranın sorumlusu. Merhaba. Cumhurbaşkanım daha da büyüyecek mi alan? Çok geniş bir alanda. Abdülkadir Bey'den asılı. Patron nasıl istiyorsan bizden teslimiyet verirlerse Laçin'de devam edeceğiz. Tabii ki büyümelidir. Çünkü böyle güzel işin görülmesi artık güzel bir numunedir. Dünya artık cami bir ile tarıma, hayvancılığa gidiyor. Başka çareleri yok artık. Geçen sene biz buradaydık. Boş bir alan. Hiç ne yok. Temelini koyduk. Geçen sene Ekim ayında. 26 Ekim. Yani bakın bir sene geçip birbirine güzel işler görüyoruz. Tabii ki böyle. Bundan sonraki havalimanı nerede açılacak efendim? Laçın'da. Laçın'da. Ne zaman dersin? 2024, 25 de olabilir ama 20. Ama orada bir tane de düz yön yok. Orada büyük toprak işleri görmeliyiz. Çünkü pisti salmak için biz dağları keseriz. Ona göre esas zaman ona gelir. Hele ki inşaat başlamayıp hele biz bir sene o dağları kese kese getirir. İnşallah iki seneden yani sonra belki iki buçuk seneden sonra düzleştir. Laçın'da da olacak havalimanı inşallah kardeşim da gelecekler i̇nşallah. Beraber açacağız. İnşallah. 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 Sonra dövlət başçıları komplekslə tanış olublar. Məlumat verilib ki, layihənin birinci mərhələsində inzibati binalar, 5200 kvadrat metri qapalı, 113000 kvadrat metri açıq tipli heyvandarlıq kompleksləri, sosial obyektlər, kafe, kinoteatr, istirahət zonası, üzgüçlük hovuzu, xidməti heyətin yaşayışı üçün binalar tikilib. Kompleksə 3500 baş cins qaramal gətirilib və əkinçilik məhsullarının istehsalı həyata keçirilib. Dövlət başçıları Dost Agroparkının nəzdində yaradılan Zəngəzur Ağır Atletika Klubunun açılışında da iştirak ediblər. Açılış mərasimində Türkiyənin və Azərbaycanın ağır atletika üzrə milli komandalarının üzvləri, klubun həvəskar idmançıları prezidentlərlə söhbət ediblər. Bugün Zəngilan rayonunun tarixində unudulmaz bir gündür. Qardaş ölkənin Sayın Cumhurbaşkanı qardaşım Rəcəb Tayyip Erdoğan Zəngilana təşrif buyurub. Bizim üçün böyük bayramdır. Bütün Azərbaycan xalqı üçün böyük bayramdır. Əziz qardaşımı və onunla bərabər Azərbaycana gəlmiş bütün türk bacı qardaşlarımızı səmimiyyətlə salamlayıram. Hoş gəlmişsiniz deyirəm. Biz düz bir yıl bundan əvvəl bak, buradaydık. O zaman bura boş bir alan idi. Heç nə yox idi. Bu agroparkın təməlini qoyduq və bugün artık burada görülən işlərlə tanış olarkən bir daha gördük ki, Türkiyə-Azərbaycan birliyi, dostluğu hər bir sahədə özünü göstərir və hər bir sahədə gözəl nəticələr verir. Burada qeyd olundu ki, bugün Zəngilan üçün xüsusi bir gündür. Düz 2 il bundan əvvəl, oktyabrın 20-sində Zəngilan şəhəri Şanlı Azərbaycan ordusu tərəfindən işğalçılardan azad edilmişdir. Zəngilanın 27 illik işğalı sona çatmışdır. Və məhz bugün də Zəngilanda olmağınız, əziz qardaşım, bərabər Zəngilan havalimanının açılışını etməyimiz və bu agroparkın açılışını etməyimiz əlbəttə ki, xüsusi məna daşıyır. Bu agroparkın yaradılmasında əməyi olan hər bir kəsə xüsusi təşəkkürünü bildirmək istəyirəm. Burada qeyd olundu ki, bu birinci özəl yatırımdır, özəl sərmayədir və artıq bu agroparkın genişləndirilməsi və digər rayonlarda
bu agroparkların, bu kimi agroparkların yaratılması artık bugün de müzakere edilmiştir. Hayırlı olsun, uğurlu olsun. Değerli kardeşim, İlham Aliyev'le birlikte bir yıl kadar önce burada bu agroparkın temelini atmıştık. Şimdi kardeşimle birlikte bugün alınan mesafeyi hem gözlerimizde gördük, yapılan yatırımı şu an itibariyle 3000 civarında Angus hayvanlarının buraya gelmesi ve bunun inşallah hedef olarak 10.000'e çıkarılması ve nereden nereye diye bir tespitimiz var. Şimdi buralar savaşı görmüş ve bu savaşı görmekle tamamen insanların yaşamından uzak hale gelmiş olan yer şimdi bereketli topraklar haline döndü. Gelirken İlham kardeşimle onu konuştuk. Şimdi kısa bir zamanda da şöyle 2-2,5 yıl içerisinde barajı da yapacağız dedi. Ve bu barajla birlikte de buralar artık çok daha bereketli topraklar haline gelecek. Ve bu bereketli topraklardan burada hem hayvancılık, bunun yanında buğday, mısır, arpa, bunlar çok çok farklı bir şekilde inşallah yetişmiş olacak. Yunus'undu yanılmıyorsam, öyle diyor. Sad hazaran daneden teşkil eden bir harmeni, sad hazaran harmen ilga eylemiş bir taneye. Yani bir buğday tanesinden, bir başaktan yüz binlerce taneyi yaradan Allah, işte şimdi burada da bunun bir benzerini göreceğiz. Ve bu başaklar inşallah danelere dönüşecek ve buradan Azerbaycan, Türkiye ve el ele inşallah tüm dünyaya buradan bunlar gönderilecek. Şunu unutmayalım. Artık dönem tamamıyla hayvancılığın, tarımın dünyada yer edinmesi gereken bir döneme giriyor. Ve inanıyorum ki İlham kardeşim bu attığı adımla çok çok önemli bir adımı atıyor. Bunu gerçekleştiriyor ve burası artık bir tahıl ambarı, hayvancılık noktasında bir bereket tarlası ve birçok ülkenin de inşallah kapısını çalacağı ülke haline gelmiş olacak. Ben Dost Agropark'ın yöneticilerine, başta İlham kardeşim olmak üzere çok çok teşekkür ediyorum. Kendilerini tebrik ediyorum ve inşallah bu topraklar bereketli topraklar olarak daha neye dursun diyorum. Gördüğünüz gibi elimde şu anda altın kaplı makas var. Bu ikinci. Havalimanını açarken bir tane aldık. Şimdi bunu altın zannetmeyin. Hayırlı olsun. Ya Allah. Bismillah.
Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Horadiz-Ağbənd dəmir yolu xəttinin Cəbrayıl rayonundan keçən hissəsində yerləşən Qumlaq stansiyasının təməlini qoyublar. Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev dövlət başçılarına Horadiz-Ağbənd dəmir yolu xətti və Qumlaq stansiyası barədə məlumat verib. Horadiz-Ağbənd dəmir yolu xəttinin təməlini Prezident 2021-ci ilin fevralın 14-də qoyub və layihənin 2023-cü ilin sonunda yekunlaşdırılması nəzərdə tutulur. Dəmir yolu xətti tək xəttidir və ox üzrə uzunluğu 110,4 kilometrdir. Dəmir yolu xətti boyunca 9 stansiya fəaliyyət göstərəcək. Layihə çərçivəsində həmçinin 456 süni mühəndis qurğusu, 70 yol dəyişən, rabitə və işarə vermə xətti istismara veriləcək. Hazırda dəmir yolu xəttinin 62-ci və 71-ci kilometrləri arasındakı ərazidə torpaq yatağı və süni mühəndis qurğularının tikintisi işləri aparılır. Layihələndirmə və tikinti işləri mina təmizləmə prosesinə paralel davam etdirilir. Təməli qoyulan Qumlaq stansiyası ümumilikdə 1,69 hektar ərazini əhatə edir. Stansiya modern üslubda dizayn edilib və platforma stansiya binası avtomobil, avtobus və taksi dayanacaqlarından ibarətdir. İstismara verildikdən sonra stansiya gündəlik olaraq 150-200 nəfər sərnişinə xidmət göstərəcək, habelə müvafiq istiqamətlərdə yüklərin səmərəli və təhlükəsiz daşınmasına imkan yaradacaq. Dövlət başçılarına Ələt, Ağbənd, Naxçıvan, Qars dəmir yolu layihəsi barədə də məlumat verilib. Cəbrayıl rayonu ərazisində yaradılacaq Azərbaycan-Türkiyə Beynəlxalq Meşə Təlim Mərkəzi Ağıllı Tinkçilik və Dostluq Meşəsi Kompleksinin təməl qoyma mərasimi keçirilib. Prezident İlham Əliyev Türkiyəli həmkarı Rəcəb Tayyip Erdoğanla mərasimdə iştirak edib. Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev kompleksdə görüləcək işlərlə bağlı dövlət başçılarına məlumat verib. İşğaldan azad edilmiş ərazilərdə 2021-ci ildə qəbul edilmiş Azərbaycan-Türkiyə-Qarabağ tədbirlər planına uyğun olaraq bir sıra iki tərəfli tədbirlərin həyata keçirilməsinə başlanılıb. Bu tədbirlər çərçivəsində həmçinin Azərbaycan-Türkiyə Beynəlxalq Meşə Təlim Mərkəzi, Ağıllı Tinkçilik və Dostluq Meşəsi Kompleksinin yaradılması nəzərdə tutulub. Kompleksdə 3 mərtəbədən ibarət Meşə Təlim Mərkəzində konfrans salı, təlim otaqları, qonaq evi, 2 mərtəbəli inzibati bina, laboratoriya, yeməkxana, Ağıllı Tinkçilik və Dostluq Meşəsi yaradılacaq. Təlim mərkəzində Türkiyəli mütəxəssislər və beynəlxalq təlimçilər tərəfindən meşə mütəxəssislərinə təlimlər keçiriləcək. Mərkəzin elektrik təchizatı üçün 180 kW gücündə günəş elektrik stansiyasının quraşdırılması planlaşdırılır. Ağıllı tinkçilikdə qabaqcıl texnologiyalar əsasında istixanalar, toxum saxlama mərkəzi, qapalı kök sistemli tink istehsal sahələri, köçürmə sahələri, kölgələndirmə, soyuducu qablaşdırma və gübrə anbarları, tink tədarükü mərkəzi, təlim zonası, maşın və traktor təlim parkları inşa ediləcək. Burada il ərzində yerli iqlim şəraitinə uyğunlaşdırılmış 2 milyon müxtəlif tink yetişdirilərək Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının meşə fondu torpaqlarında meşələrin salınmasında və yaşıllaşdırılma işlərində istifadə olunacaq. Layihə ərazisində torpaq qazma və doldurma işlərinə bu ilin iyulun 20-sində başlanılıb və layihənin 2024-cü ilin iyulun 1-də tam yekunlaşdırılmaqla istismara verilməsi nəzərdə tutulur. Sonra Azərbaycan və Türkiyə prezidentləri ərazidə ağac əkiblər. Prezidentlər İlham Əliyev və Rəcəb Tayyip Erdoğan əraziyə ceyranlar buraxıblar. İşğaldan azad edilmiş ərazilərdə fauna növlərinin ceyran, bezoar keçisi, Dağıstan turu və nəcib maralların o cümlədən balıq və yırtıcı quş növlərinin 2022-2023-cü illər ərzində öz tarixi areallarına reintroduksiyası nəzərdə tutulub.